neftini çətin oyun gözləyir. Çətin deyək ki, yəni başlanğıc baxımından bir qədər çətindir. Yenə də komanda hazırdır. Məncə hazırdır. Baş məşqçi də onu qeyd eləmişdi ki, komanda bu üçbəşli oyuna hazırdır. İstənilən halda, istənilən vəziyyətdə çatışmamazlıqlar təbii ki var, amma yaxşı təlim məşq toplanışı keçib komanda, yaxşı oyunlar da oynayıbdır, oyun baxımından da irəliləyiş var. İnanmaq istəyirik ki, o bizim xeyrimiz olacaq. Transfer çalışmaları, yəni transferlər, istənilən transferlər hamısı olundu mu, yoxsa hələ qarşıdır? Demək olar ki, biz transfer kampaniyamızı bitirmişik. Amma ola bilər ki, bu oyundan asılı olaraq hansı bir mövqəyə kimsə alına bilsin. Yəni, ola bilər. O da belə deyil, ciddi ehtiyac olduğu anda ya da kimsə ciddi zədə alsa. Amma demək olar ki, əgər mövsüm üçün biz, yəni Premier Liqa mövsümü üçün demək olar ki, heyət hazır, kadro hazır. Neftçidə həm baş məşqçi dəyişildi, həm heyət genişləndirildi. Yəni bu amma qarşıda yəni Sevilya ilə, yəni Uypeşdə keçsə Sevilya ilə. Bu komandadan belə deyir, ruh düşkünlüyü yaradır mı? Yəni onu keçmək çətindir. Xeyr. Əksinə məncə istənilən futbolçu bu oyunu udub Sanchez Pizjuan stadionuna çıxmaq istəyər. Dünya ulduzlarına qarşı oynamaq istəyər. Son 16 il ərzində 5 dəfə səhv eləmirəmsə, yəni ola bilər. Haradasa mənə səhv məlumat veriblər, mən baxdığım qədər son 16 il ərzində 5 dəfə Avroliqanın qalibi olmuş komandaya qarşı çıxmaq məncə bu əksində bir motivasiyadır. Yəni, böyük bir təcrübədir. Tamam, bugünə belə yəni, sizin gəldiniz müddətə qədər Neftçi Azarı keşişlərinin rəhbərliyi arasında böyük problemlər uçurum var. Yəni, bugündən sonra artıq sosial şəbəkələr görür ki, Neftçi Azarı keşişləri işinişib komandaya və yanında olmaq istəyir və təlimək toplanışına qaydarkən də qarşılama mərasimində buna bir subutudur. Bundan sonra klub rəhbəri səviyyəsində Azarı keşişlərinin münasibətləri daha da yaxşılaşdırmaq, yəni, çünki başaq ki, komandanın əsas gücü məhz Azarı keşişləri və Neftçi Azarı keşişlərinin də gücü bəllidir. Yəni siz onlarla münasibəti daha sıx eləmək üçün yəqin ki, qarşı planlarınız, adımlarınız olacaq sizinlə. Böyük klub azarkeşsiz yaşaya bilməz. Yəni azarkeşsiz bu klub sadəcə bir nişandır, sadəcə bir addır. Yəni azarkeş bu klubun bir parçasıdır. Ayrıca bir hissəsi deyil, yəni öz parçasıdır. Ona görə də biz təbii ki, çalışaraq ki, bizim layihələrimiz olsun, bizim sıx əməkdaşlığımız olsun, bu bizim üçün vacibdir. Azarkeşsiz oyuna köklənmək futbolçu üçün çox çətindir. Nə qədər azarkeş olsa stadionda, nə qədər azarkeş futbolçunu dəstəkləsə, o qədər də geri dönüş ola bilər. Yəni, futbolçu tərəfindən azarkeşə bir o qədər də sevimli anlar futbolçular azarkeşləri yatırdıra bilər. Yəni, bu mütləq qaydada bir-birinə bağlı olan məsələlərdir. Ona görə də azarkeşlərimizə biz buradan da səsləyirəm. Yəni, gəlsinlər bizim komandanı, öz komandalarını dəstəkləsinlər. Nəinki bu oyunda, yəni, önümüzdəki bu oyunda. Kənan bəy, Neftçi Uypeşdə oyununda hansı komandanı favori görürsünüz? Neftçini. Elə olmalıdır. Çalın da Türkiyə bu yollarda böyük bir oynadan sonra gelsen de bak maçı başlamıştı sentyabrda. Necəki Real Madrid TV, digər Galatasaray TV var. Artıq Neftçi TV də fəaliyyətə başlamağı planlaşdırılır. Qarşıda bir məqsəd olaraq qoyulur. Bu da ki, təbii ki, klubla azarkeş arasında bir körpü. Eyni zamanda Neftçinin təbliğatı baxımından böyük bir rola malikdir. Nə dərəcə, işlər hansı yöndə gedir? Mən o barədə ətrafı danışmaq istəmərəm. Özünüz bilirsiniz ki, mən hansı sahədən gəlmişəm. Bu maraqlı bir layihədir. Biz onun üzərində işləyirik. Yəni hələlik layihənin belə deyək də nəzəriyyəsi hələ bitməyibdir. Biz onu hər şeyi ölçməliyik. Amma o layihəni biz həyata keçirməyə ısrarlıyıq. Bizim belə deyək də brendimizin inkişafında mühüm rol oynaya biləcək. Çünki indiki dövrdə, əvvəlki dövrdə insanlar televiziyaya baxır. Hal-hazırda televiziya qarşısında əyləşdiyiniz anları saysaz və kompüter qarşısında və yaxud da elektron cihazları qarşısında əyləşdiyiniz və istifadə elədiyiniz qədər nə qədər fərq var?
bu gələcəyin layihəsidir və amma yəni uzaq gələcəyin layihəsi deyir. Biz istəyirik ki, yəni yüksək səviyyəli bir şey olsun, yəni adımıza layiq bir şey olsun. O da Neftçinin tarixini, Neftçinin keçmiş oyunlarını əks etdirəcək bir layihə olacaq. Bir də bazı ilə bağlı bir soruşum. Siz dediniz ki, Türk Hava Yolları futbol mərkəzi məşq bazası alınan olacaq. Orada o zaman tikinti, bərpa işləri Türk Hava Yolları öz üzərinə götürüb, yəni o işləri tərəfdaş şirkət həyata keçirir, yoxsa sırf Neftçi özü bunu yaxşıdır? Burada ümumiyyətlə, yəni belə deyil, tikintidə və yaxud da layihə məsələlərini Türk Hava Yollarının heç bir iştirakı nəzarət bulunur. Dövlət Neft Şirkət tərəfindən, Neftçinin təşkilatçısı olan Dövlət Neft Şirkət tərəfindən bu işlər sürətləndirilir və o barədə məncə yaxın belə deyil də həftələrdə və yaxud da ən azı bir ay ərzində yəqin o işə start veriləcək. Yəni, biz bunu gözləyirik. Orada işlər düzdür, çoxdur, amma yenə deyirəm, bu müqavilə bizi həmin tikintinin sürətləndirilməsinə hardasa bir zəmindir, yəni hardasa bizə bir təzyiq demirəm, amma sürətləndirilməsinə gətirib çıxarda bilər. Yəni biz onu yaxın aylarda başlayırıq, yəni bu şübhəsiz. Və Neftçinin məşq formalarında Türk Hava Yolları, amma Neftçinin beynəlxalq oyunlardakı formalarında... Yəni oyun formalarında. Oyun formalarında. Yox, o sual hələ açıq. Hələ ki? Yox. O sual hələ açıqdır. Bir neçə böyük təşkilat danışıqlar gedib və məlumat olan kimi sizə mətbuatı. Şəndan hanım, bir də deyək bu gün xəbər yaradır ki, fantastika gedir, yəni razılaşır. Bir dən qol məsələ razı sala bilmək, bu məsələ nə yerdədir? Ola bilərmi ki, yəni bu günlərdə onun da gedir? Ən azından məşqi heyəti, baş məşqimiz öz fikrini söylədi. Təbii ki, bu olaraq biz də həmin o, belə deyək, işin gerçəkləşməsi üçün əlimizdən gələni eləyirik. Bütün qərarlar, bütün addımlar təbii ki, qanun çərçivəsində olmalıdır. Həm futbolçu, həm də klub öz, belə deyək, heç kimin haqqına girməmək şərti ilə bu işlər görməlidir. Futbolçu ilə danışıqlarımız gedir, bəli. Amma yəni gedməsə, qalsa, ancaq onu əvəz edicilər də görəcək. Qanun çərçivəsində nə varsa onu edir. Neftin qarşısında gələn üçün ancaq çempionluq hədəfi? Ən yüksək hədəflər təbii ki. Yəni, biz istəyərik ki, Neftçi çempion olsun, amma çempionatdakı klublarımız güclüdür, hamı bilir ki, güclüdür. Ən azından biz son neçə il ərzində Neftçi Avroliqaya düşmək üçün çalışırdı, mübarizə aparırdı. Bu il ən yüksək medallar uğrunda biz mübarizə aparırdı. İnanıram da, istəyərdim ki, belə olsun. Thank you.